Salam dəyərli izləyicilər, ucuz mənzillər hələ də satışdadır. Rəsmi açıqlamanı diqqətinizə çatdırıram. Videonu hər kəsdən paylaşın və burada üstəgəl işarəsinə vurub kanalımıza abunə olun. Hansı ünvanlarda, hansı ərazilərdə diqqətinizə çatdıracağam. Ondan öncə deyim ki, Alo Qrup Bakı, Abşeron və Sumqayıtda torpaq sizdən olmaqla 220 manata bir kvadratı tikinti və 220 manata bir kvadratı təmir həyata keçirir və bir sıra bölgələrdən, bütün bölgələrdən də müraciət edə bilərsiniz. Bölgələr üçün isə bir kvadratın qiyməti 250 manatdır və əlaqə nömrəsi 070 571 51 51. İndi oxuyacağım xəbərin isə bu nömrəyə aidiyyatı yoxdur, dəyərli izləyicilər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sosial layihəsi üzrə Bakının Ümid qəsəbəsində Abşeron və Samux rayonlarında yeni yaşayış komplekslərində olan mənzillərin satışı davam edir. Hər biri 3 və 4 otaqlı, tam təmirli və istifadə olunmamış, çıxarışlı və ipoteka krediti ilə də almaq mümkün olan bu mənzillər bazar qiymətlərindən xeyli aşağı qiymətə, 1 kvadrat metri 435 manatdan 830 manat aralığında satışa çıxarılıb və seçdiyiniz mənzili portaldakı bron et düyməsini sıxmaqla onu bron eləyə bilərsiniz. Bir mənzili 3 şəxs bron edə bilər. İlk bron edən şəxs mənzili almadıqda mənzili almaq hüququ bron etmiş digər şəxsə keçə bilər. Mənzili bron edərək alan şəxs ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi arasında 10 gün müddətinə alqı-satqı müqaviləsi bağlanır. Bir hüquqi və ya fiziki şəxs satılan mənzillərdən istədiyi sayda ala bilər. Bax, bu elanla bağlı əlavə məlumat üçün 102 çağrı mərkəzinə müraciət eləyə bilərsiniz.